Atamız mütləqimiz, müqəddəsimiz, əsifətə, inanataya, Əli-Səcdə ilə hər birisi salamlayıram. Mən Tural Qarayev, Azərbaycan Dövlət İqtisad Universitetinin ilin çiçək ayında Azərbaycan Dövlət İqtisad Universitetini bitirmişəm və hardasa 39-cu ilin köçəri ayında Hacı Zeynəbdin Tağıyev adına Tarix Muzeyinin Tarix Muzeyinin Müzəsirlər Dərnəyinin üzvüyəm. Mütəmadi olaraq həftə sonları Tağıyev klubunda iştirak eləmişəm. Və 39-cu ilin qürub ayının birindən 7-sinə qədər Azərbaycan Respublika Türk Gənclər Birliyinin Azərbaycan Respublikası Gənclər Evinin Təlimçilik Akademiyasının yəni Xəyal Abdullayevin və Fəxrəddin Abdullayevin yaratdığı Təlimçilik Akademiyasından məzun olmuşam və 40-cı ilin hardasa günəş ayında və günəş ayında mən ilk dəfə olaraq Sabunçu Gənclər Evində və Sosial-İqtisadi Kollecdə həm açılış, həm bağlanış mərasimində təlimçi olaraq mənim tolerant vətənin mövzusu ilə bağlı təlim hazırlamışdım. Və qərara gəldim ki, ümumiyyətlə bu Yeni Azərbaycan Partiyasında xüsusilə Yeni Azərbaycan Partiyasının üzvü Gənclər Birliyinin üzvü Nurlan Hacıyevin o birinci xanım Azərbaycan Respublikasının 3-cü prezidentinin xanımı Zərifə Əliyevanın anı gününə qədər Narınc Psixologiya Mərkəzində keçirilən xeyriyyə tədbiri ilə bağlı mənim adımın orada daxil edilməsi, hashtag edilməsi və bunun qeyri-qanuni şəkildə edilməsi və bununla əlaqədar heç bir məlumatın verilməməsi, yalnız qeydiyyat məsələsinin gündəmə gətirməsi və bununla əlaqədar mənim əsas bir təhsil nazirinin bir könüllüsü Rüfət Orucov tərəfindən xəbərdarlıq edilməməsi və nəticədə orada direktorların, yəni Yazan Partiyasının Binəqədiran Təşkilatının sədirliyində çalışan insanların toplantısının olması və bununla bağlı heç bir məlumatın verilməməsi cübatından bir mənim narazılığım oldu. Və bunun narazılığını bəhanə gətirərək Rüfət Orucov və Nurlan Hacıyev məni Facebookda blokladı, Rüfət Qarayev səhifəsində. Buna rəhmən mən qərara gəldim ki, onlarla heç bir düşmən münasibət göstərmirəm, amma Rüfət Orucov görünür ki, onun xasiyyətində, xarakterində belə bir düşmənçilik mövqeyi var və qərara gəldim ki, ümumiyyətlə, belə bir məsələnin əslində heç birimizə xeyir gətirməyən bir məsələdir və başqa bir analogiya olub, yəni bu Yeni Azərbaycan Partiyası Gənclər Evində Binəqədiran Təşkilatında getməyəmə yasaq qoyuldu. Amma mən zaten belə bir ortamda belə çalışan insanların, daha doğrusu iki şəxsin bu hərəkətindən sonra məmnuniyyətlə oraya getməyə özümə vicdanım, əxlaqım və mənəviyyatım imkan verir oraya getməyəmə. Görünən odur ki, mən onları artıq bu hərəkətlərinə görə heç vaxt bağışlamayacağım sözünü verdim. Ümumiyyətlə, Rüfət Orucova şəxsən deyirəm. Rüfət Orucovun mənə qarşı küskünlüyün heç bir məntiq əsası yoxdur. Digər bir analoji hadisə 10 mayda, daha doğrusu 10 işıq ayının 10-da, 40-cı ilində Nasir Azərbaycanın qurucusu Öndəri Heydər Əliyevin anım günündə 95 ilin yubileyində Fəxri Xiyabanda ziyarət təşkil olunmuşdu və Azərbaycan Respublikasının və Türkiyə Cümhuriyyətinin bayrağını və mütləqə inam ocağının evladı kimi iştirak etmək, könüllü şəkildə iştirak etmək qərarına gəldim və bununla bağlı mülki şəxslərdən biri müəyyən sual elədi. Mən bu sual-suala cavab vermək
məcburiyyətində deyiləm. Və hesab edirəm ki, bu doğru. Hesab edirəm ki, bu ən vacib tutarlı bir cavabdır və hesab edirəm ki, bu yanlış bir hərəkətdir və çox təəssüf ki, belə bir hadisə ilə qarşılaşdım və mənim öncə... Müəyyən əngəl yaradıldı və bu biraz xoşa gəlməyən bir hadisə idi. Və düşünürəm ki, belə bir hadisənin yaşanması heç də xoşa gəlməzdir. Və təbii ki, düşünürəm ki, Yeni Azərbaycan partiyasının nüfuzuna çox böyük zərbədir. Hər halda Yeni Azərbaycan partiyası gənclərin təşəbbüsü ilə və hesab edirəm ki, belə bir tədbirin keçirilməsi və bununla bağlı belə bir bürokratik əngəlin yaradılması heç də xoş gələn hal deyil. İstənilən halda biz bunu konstitusion və hüquqi yollarla həll etməli idi və onlar isə bu heç bir konstitusiyaya hüququ gözlətmədən polis bölməsinə aparıldı. Amma polis bölməsində tam məsuliyyətlə, tam fikir azadlığına riayət edəcək səviyyədə öz subyektiv fikirlərimi səsləndirdim və müəyyən dərəcədə haqlı tərəflərimi polis bölməsində polis əməkdaşları dəstək verdi və bu məsələ gündəmdən çıxdı. Çünki bu qeyri-qanuni addım sayılırdı və mən belə bir yanaşma, belə bir hörmətsizliyə qarşılığında mən ziyarət etməkdən imtina elədim. Amma biz heç bir zaman dövlət başçısından və yaxud da dövlətdən küsmək fikrimiz yoxdur. Bizim heç bir prinsipinə sığmayan, çünki bizim ideyamız insanlaşmaq və insanlaşdırmaqdan keçir və biz dövlətimizi dağıtmaq yox, dövlətimizi ruhani dəyərlərlə qurmaq və ruhani dəyərlərlə yaşatmaq fikrimiz var. Qətiyyən biz heç hakimiyyət davası və yaxud da hansısa bir qütbün ətrafında birləşmək fikrimiz yoxdur və bunu məsuliyyətlə deyirəm. Türkiyədə bu analoji hadisə yoxdur. Türkiyədə Türkiyənin hər bir vətəndaşı Mustafa Kemal Atatürk'ü ziyarət etmək mənəvi borcudur və burada heç bir mani ola bilməz. Bizim Heydər Əliyevə qarşı sevgimizi, hörmətimizi, izzətimizi görünür qısqancılıqla yanaşırlar və hansısa bir partiyanın güdümündə, partiyanın nəzarətində istəyirlər. Çünki biz hər zaman demişik, qeyd eləmişik ki, Yeni Azərbaycan partiyasını quran Heydər Əliyev heç bir zaman kommunist ideologiyasını qəbul etməyib və kommunist ideologiyasına xidmət eləməyib. Əgər kommunist ideologiyası xidmət eləsəydi, bu gün onun heç bir yerdə heykəli olmazdı. Çünki kommunist partiyası, kommunist ideologiyası SSRİ-də baş verən hadisələrə belə səsini belə çıxarmadı. Çünki bu dövlətin ideologiyası çox böyük insanlara çox böyük zərər vermişdi. Və bu hadisədən sonra, bu xoşagəlməz hadisədən sonra mən şəxsən Yeni Azərbaycan Partiyasının, Gənclər Birliyinin heç bir məsuliyyət daşımadığına, xüsusilə Seymur Orucov cənablarının heç bir mən hesab edirəm ki, məsuliyyət daşımadığının, onun heç bir bu məsələdə heç bir adəti olmadığını düşünürəm. Amma istənilən halda belə bir addımının atılması bizi baş ucalığı gətirmir və bu, ən azından dövlətimizlə vətəndaş arasında qarşı durmaya gətirir. Amma biz bu qarşı durmanın içində olmaq istəmərik və heç bir zaman, biz hər zaman deyirik ki, biz dövlətimizə
sədaqətli və dövlətimizə xidmət eləməyə çalışırıq və hər cür bürokratik əngəllərə rəğmən biz qanunun aliliyini və hüquqi dövlət konsepsiyasına tam əməl edəcəyimizə and içirik. Digər tərəfdən Rəsulzadə Məhəmmədəmin Rəsulzadə ilə bağlı tənqidi fikirlərinə gəldikdə isə burada da müəyyən dərəcədə tənqidi fikirlərə niyə maneələr yaradılır? Bunu da aydınlaşdırmaq gərəkir. İlk növbədə onu deyim ki, bu gün Kitab Azərbaycan Ocağı Azərbaycan Xalq Cümhuriyyətinin 100 ili ilə əlaqədar prezidentin sərəncamına əsasən kitab təqdimatı keçirdi. Tarixçi alim Nəsiman Yaqublunun təqdim elədiyi Milli Azadlıq Hərəkatı və Azərbaycan Ensiklopediyası kitabının təqdimatı keçirildi və bu təqdimatda bütün Azərbaycan ocağının rəhbəri tarixçi alim fəlsəfə elmləri doktoru Faiq Ələkbərli çıxış elədi və ona bu qulaq astım. Görünən odur ki, bugünkü Heydər Əliyevə sevginin və seçiyə qarşı bir qısqanclığın yaranması və istər iqtidarda, istər müxalifətdə bu cür ayrı seçkiliyin və qütbləşmənin baxımından yanaşılması və bunu sırf bir individuallıq kimi yanaşılması və buna müəyyən bürokratik maneələrin yaradılması və ilk növbədə hesab edirəm ki, burada və ən önəmlisi Rəsulzadə ilə bağlı tənqidə qarşı bir tolerantlığın olmamasının səbəblərindən birincisi hesab edirəm ki, savadsızlıq və